Söhbət müharibədən getməməlidir. Yəni, Qarabağ ərazisində Azərbaycan ordusu yeni miqyalsız bir müharibələ etməyəcək. Sadəcə xüsusi təyinatların, komanda bölmələrin birgə fəaliyyəti nəticəsində və müxtəlif istiqamət fəaliyyətlər hələ ki keçiriləcək. Yəni, bu tağım şəklində ola bilər, bölmə şəkildə, bölmələrin bölük şəklində ola bilər. Məsələn, əgər ermənilər Ağdam yolunu açmasaydılar, ola bilərdi ki, artıq bu yol Azərbaycan tərəfində bugün nəzarətə götürülmüşdü. Eyni ilə tərtər Kəlbəcər yolunda Azərbaycan ordunu nəzarətə götürmək üçün heç bir problem yoxdur. Paralel olaraq 3-cü Zəngəzur koridorunu götürmək üçün Azərbaycan ordusu üçün heç bir problem yoxdur. Onlar fikirləşdirər ki, Azərbaycan ordusu bunu qısa bir zamanda edə bilər, qorxusundan da açdılar. O ki, qaldı ki, o mühəndi istehkam qurğularının... Yəni, Azərbaycanın müdaxiləsindən ehtiyat elədilər, deyirsiniz. Sözsüz. Nə qədər də olmasa da Azərbaycan ordusunun müəyyən planları var. Xırda bölmələrlə, sözsüz ki, bəzi ateş vasitələrinə istifadə edərək bu işləri görmək üçün. Mən deyirəm, əgər onlar axşam açmasa, bugün səhər nə olacaqdı? Onların başına nə oyun getiriləcək? Bir Allah, bir ailə baş komandan bilirdi. Bundan başqa indi onlar mühəndis hekam qurqularına fikir verirlər. Təşkilatı ştat struqlarında dəyişiklik ediblər. Müdafiə ordusu yaradırlar. Cavan oğlanları Ermənistana gələndən çıxarırlar. İndi kütləvi informasiya vasitələrində 10 min qədər əskər götürülür Dağlı Qarabağda o separatçıların qüvvələri. O 10 min yoxdur. Biz ümumi şəxsi orada yaşayan ermənilərin sayını götürsək, o 10 mini hardan götürüb? 18 yaşından 70 yaşına qədər mi? Onun üçün o vəsaiti varmı? Sözsüz ki, onlar mühəndis istehkam qurğularını və ateş açırlar ki, yəni biz yatmamışıq. Heç bir istiqamətdə Azərbaycan Respublikası Müdafiə Nazirliyi, onlar o Rus sülh məramından durduqları mövqələrdə mühəndis istehkam qurğularını qurmağa icazə verməyib. Qəti şəkildə bunu qarşısı alınıb. Bu işlər əgər belə genişlənsə təxribatlar, növbəti komanda nə olacaq? Bütün o Rus sülh məramları oldu, orada olmadı. Bütün o məntəqələr, yəni postlar deyək, müdafiə mövqələri özlərinin adı dilinə deyək, biz onları götürə bilərik.